Hər birinizi salamlayırıq. Azərbaycan Respublikası Prezidenti yanında Qeyri-Hökumət Təşkilatlarının Dövlət Dəstəyi Şurası adından və Yurd Gənclərin İntellektual İnkişafına Dəstək İctimai Birliyi. Bildiyiniz kimi bu il Olimpiya ilidir. 2016-cı ilin avqust ayında Braziliyanın Rio de Janeiro şəhərində növbəti 31-ci yay Olimpiya oyunları keçiriləcək və artıq 92-ci ildən başlayaraq ənənəvi olaraq müstəqil Azərbaycanımızın idmançıları da bu Olimpiya oyunlarında iştirak edir və bu ildə istisna deyil və artıq bu günə kimi Azərbaycan idmançılarının 48 nəfəri həmən oyunları lisenziya əldə edir və bu sayın artacağı gözlənilir. Bu layihənin də əsas məqsədi məhz Olimpiya hərəkatının, Olimpiya mükafatçılarımızın, Azərbaycan idmançılarının region gəncləri arasında təbliğ edilməsi və gənclər arasında idmana marağın artırılması, idman vasitəsilə sizin asudə vaxtınızın səmərəli təşkil edilməsidir. Və bu layihənin həyata keçirilməsində bizə yaxından dəstək olur Quba rayon Gənclər və İdman İdarəsi, eyni zamanda Quba rayon Təhsil Şöbəsi və mən fürsətdən istifadə edeyim. Onlara da öz təşəkkürümüzü bildiririk və bu komandalara da uğurlar arzu edeyim. Və
Salam ayaqlarını sana göndərir. Dəmək çəkdir bu. Üçüncü yeri tutduğuna görə Alekseyevka kənd komandasının kapitanı. Məhəmməd Babayev. Thank you.